Cəmiyyətlərin də özünü terapiyaya ehtiyacı var, cəmiyyətlərin də özünü realizasiyaya ehtiyacı var. Xüsusən də müharibə olan ölkələr üçün bu daha çox vacibdir. Mən pandemiya və müharibə başlayanda ilk küçə performansımı elədim və düşündüm ki, insanlar çox problemlər yaşayır və cəmiyyət olaraq bir gərilmə prosesi gedirdi və belə bir məqamda insanlar üçün düşündüm ki, çox yaxşı olar ki, onlara üçün bir yenilik olsun. Mən elə düşünürdüm ki, cəmiyyətin, küçələrin, insanların rəngləri sanki çatışmırdı və ona görə öz rənglərimi onlarla bölüşmək istədim. Təbii bu, yəni insanlar tərəfindən tənqidlər də olur və bu nüansları görənlər də olur, amma sadəcə olaraq ümumi bu prosesin önəmliliyi, vacibliyini görürəm və ona görə də məhz bu belə deyim ki, bu küçə incəsənətinin vacib olduğunu düşünürəm. Bu küçə incəsənəti qədim dövrlərdən yaranıbdır. Kosa, keçəl, eyni zamanda şəbihlər götürə bilərik ki, biz bu belə deyim ki, bunlar da küçə incəsənəti növünə gedir. Burada biz insanların özünü ifadə azadlığını da toxuna bilərik. Misal üçün, insanlar müxtəlif növlər, vasitələrlə özlərini ifadə edir. Onların özünü ifadə eləmə vasitələrindən də biri incəsənətdir. Nəinki özünü ifadə, hətta belə deyim ki, art terapiyalar dünyada yayılmış ən belə deyim ki, geniş üsullardan biridir. Bu biz baxsaq bu şəxslər üzərində də olur. Yəni şəxslər müraciət eləyir psixoloqlara, art terapiya üsullarından istifadə eləyir, amma cəmiyyətlərin də özünü terapiyaya ehtiyacı var, cəmiyyətlərin də özünü realizasiyaya ehtiyacı var. Çünki xüsusən də müharibə olan ölkələr üçün bu daha çox vacibdir. Fikirləşirəm ki, Azərbaycan və Ermənistan üçün daha önəmlidir ki, onlarda küçə incəsənəti olmalıdır. Çünki belə bir cəmiyyətlərdə intihar halları daha çoxluq təşkil edir. Eyni zamanda müharibədən qayıtmış ki, biz onları qazilər adlandırırıq, onların intiharına baxa bilərik və bütün bunların belə deyim ki, qarşısını almaqda, eyni zamanda bu cəmiyyətlərin özünü realizasiyasında bu küçə incəsənətinin rolu önəmlidir. Mənə görə incəsənət azadlıqdır və sənin özünü ifadəndir. Burada belə deyim ki, biz bəzən bölürük küçə incəsənəti yoxsa daxili incəsənət, amma bütün halda insanın özünü ifadəsindən keçir. Təbii Azərbaycanda bu bizim özümüzü ifadə azadlığımız pozulur və belə deyərdim ki, bunun vacibliyini görmək insanlar tərəfindən, xüsusən də strukturlar tərəfindən bunun vacibliyini belə deyim ki, görmək istəmirlər və yaxud görməzdən gəlməyə çalışırlar. Mənə elə gəlir ki, özünü ifadə üçün ən rahat üsullardan biri küçədir, nəinki hansısa məkanlardan istifadə eləmək. Məkan istifadə eləmək üçün sənə işıqlar, dekorasiya, xüsusi belə deyim ki, maddi imkanlar gərəkir, amma küçədə bunun daha əlverişli, daha çatımlıdır sənin üçün. Çünki günəş sənin işığın, dekorasiyalar, binalar sənin dekorasiyan ola bilər və tamaşaçı üçün xüsusi sənin yəni belə deyim ki, öz performansını, tamaşanı, xüsusən nəsə göstərmək istəyirsənsə, bunu göstərmək üçün böyük bir, yəni sənin üçün belə deyim ki, bunu reklam eləməyə, insanlara çatdırmağa da xüsusi, yəni vasitələrə ehtiyacın qalmır. Çox sadədir. Çıxırsan küçəyə, insanlar var, dekorasiya var, işıq var, hər şey var və sadəcə olaraq sən özünü ifadə eləməlisən və istədiyin
yəni bu yaradıcılıqdır. Sən öz içindəki, öz dünyandakı nə isə insanlarla bölüşmək istəyirsinsə, bunu çox rahatlıqla bölüşə bilərsən. Təbii bu burada olur ki, yəni bizdə Azərbaycanda biraz yeni olduğu üçün insanlara biraz qəribə gəlir ki, hə bu nə edir küçədə, niyə küçədə? Yəni başqa yer var. İnsanlara adətən belə deyir ki, gedib içəridə oynaya bilər də, niyə küçədə? Küçədə onun üçündür ki, mən sizinlə bölüşürəm enerjimi, sizi çağırıram, sizi performansımın bir parçasına çevirmək istəyirəm. Bu enerjini sizlə bölüşmək istəyirəm. Məhz ona görə mən küçəyə gəlmişəm. Yəni bu tərəfindən də baxmaq olar. Və yaxud da dövlət qurumları, xüsusən yəni ki, polis baxır ki, nə baş verir də, yəni niyə küçədə? Amma bunun problemi nədir? Amma biz bunun yaxşı tərəflərini görə bilirik. Yaxşı tərəfləri mənim özüm realizasiyamdır. Mən bir insan olaraq bir Azərbaycan vətəndaşıyam və mənim küçəmdir və mən öz küçəmdə özümü realizasiya eləyirəm və bundan xoşbəxt oluram. Əgər mən bundan xoşbəxt oluramsa, bunun nəyi pisdir və yaxud da bu niyə onları narahat eləməlidir? Nəinki mən eyni zamanda bu paylaşılır media vasitəsilə, sosial şəbəkə vasitəsilə və insanlar orada öz fikirlərini yazırlar. Öz fikirlərini yazaraq müsbət, mənfi fərqi yoxdur. Özlərini realizasiya eləyirlər. Özlərini belə deyim ki, içlərində olanları çıxarmağa çalışırlar və bu onlara da bəzən bəlkə onlar özləri hiss eləməzlər, amma bu onların özlərinə də bir rahatlıq gətirir və onların da realizasiyası baş verir. Belə götürsək, burada cəmiyyətin özünün realizasiyası baş verir və bir sənətçi olaraq mənim özümün realizasiyam baş verir. Qarşılıqlı enerji mübadiləsi gedir və düşünürəm ki, bu çox faydalıdır. Ümumiyyətlə incəsənət həmişə turizmlə bağlılığı var. İncəsənətin belə deyim ki, iqtisadi baxımdan bir çox xeyirləri var. Biz götürə bilərik məsəl üçün Oryak festivalı. Oryak dünyanın ən məşhur küçə festivalıdır. Oryak Fransada yerləşən bir şəhərdir. Şəhərin adı Oryakdır və ildə bir dəfə hər il avqust ayında bu şəhərdə festival keçirilir. Şəhərdə 1000-dən çox səhnə var. Biz orada iştirak edərkən o səhv eləmirəmsə 1200 səhnə var idi. 1000-ə yaxın kampaniya, yəni belə deyim ki, qatılır və burada 1000-dən çox incəsənət nümayəndəsi iştirak edir və minlərlə turistlər gəlir bu şəhərə ki, məhz bu şəhərdə bayram olur, bayram ab-havası olur. Orada musiqiçilər var, şar oynadanlar var, ip üstündə gəzənlər var, performerlər var, tamaşalar var. Oryak şəhər meriyası həmin festivalın açılış və bağlanış belə deyim ki, tamaşalarını özü maliyyələşdirir və şəhərin büdcəsinin əsas hissəsi bu festivaldan formalaşır. Yəni belə deyim ki, şəhər büdcəsinin vacib hissəsinin formalaşmasında bu festivalın rolu böyükdür. Və yaxud götürə bilərik, misal üçün biz özümüz iştirak eləmişik Arzular Bağı tamaşası ilə İranda Təbrizim küçə incəsənət festivalında iştirak eləmişik və belə deyim ki, o festival bizi Ado teatrına təltif eləmişdi. Yəni İranda hətta bu festival var. Mən Azərbaycanda da istəyirdim ki, Festi-Yay adlı bir festival keçirilsin qış parkında və məhz bunun üçün qış parkında daha çox oynamağa çalışırdım ki, buna hazırlıq, insanlar parkda oturarkən performans görsünlər, artıq buna alışmağa başlasınlar ki, biz bu təəssüf ki, Azərbaycanda qurumlar hələ ki performansı qəbul eləməkdə çətinlik çəkirlər. Nəinki belə deyim ki, Küçə İncəsənət Festivalının keçirilməsində. Yəni dediyim kimi burada insanlar gəlib nəinki baxır sənətçilərlə insanlar arasında enerji mübadiləsi gedir. Eyni zamanda bunun turizmə, ölkənin büdcəsinə, şəhərin büdcəsinə xeyri var, belə deyərdim. Ümumiyyətlə biz baxırıq ki, dövlət teatrları var və dövlət onlara maaş verir. Dövlət aktyora maaş verir.
Yəni polisə necə ki maaş verir, polis ictimai asayişi qoruyur. Dövlət həkimə maaş verir ki, insanların sağlamlığını qorusun, xəstələnəndə gedir. Eyni zamanda dövlət teatrları var və dövlət aktyorlara maaş verir, rejissorlara maaş verir ki, bu insanlar üçün faydalıdır. Çünki insanlar gəlir və orada enerji mübadiləsi gedir. İndi bu teatrda getdi, bu enerji mübadiləsi, yoxsa küçədə getdi? Yəni hansı fərq olur? Mən tutaq ki, performans oynayıram, tamaşa oynayıram, insanlar gəlir, baxır. Yəni belə deyim ki, insanlar istirahət üçün nə edirlər? Teatra gedirlər, kinoya gedirlər və yaxud da ölkədən çıxırlar kənara. Bu nə üçün lazımdır insanlara? İnsanlar gedir başqa şəhərə. Niyə öz şəhərlərində istirahət eləmirlər? Başqa şəhərdə eləyirlər. Çünki həmin şəhərdən ayrılanda onlar belə deyim ki, psixoloji rahatlıq tapırlar. Həmin problemlərdən, eyni işdən, eyni mənzərələrdən uzaqlaşırlar. Teatrda onun üçündür ki, insanlar hər gün eyni işə gedir və sən şəhərdən çıxma imkanın yoxdur. İşdən sonra sən teatra gedirsən və teatrda başqa atmosfer var. Sən bir hekayətlə üzləşirsən və işdə nə var, sən hansı problemlərin var, artıq 1 saatlıq, 2 saatlıq sən bundan uzaqlaşırsan və bu sənin insanların psixoloji sağlamlığı üçün çox önəmlidir. İndi bu teatrda baş verir və dövlət teatr aktyoruna maaş verir ki, insanlar gedib onlarda tamaşaya baxsınlar və rahatlıq tapsınlar. İndi bu küçədə baş verirsə nə dəyişir? Küçədə də insan eyni rahatlığı tapa bilir və gəlib o performansı canlı izləyə bilər. Və bu əslində dövlətin marağında olmalıdır. Nəyə görə? Çünki sənin iqtisadiyyatına xeyirlidir. Sənin turistlər gəlir ölkənə və yalnız daşı, divarı görüb getmir və görür ki, burada performans gedir, burada musiqi var. Bu küçədə bir gitarist gitarasını qoyub oxuyur, biraz onu dinləyir, gedir qabağa görür başqa bir performans var, performer var, performans oynayır. Və belə-belə şəhərin rəng qatır. Bunlar şəhərə rəng qatır, şəhərə maraq verir və insanlar üçün, dövlət üçün, ümumiyyətlə bizim ölkəmizin əgər yaxşı olmağını istəyiriksə və rəngli olmağını istəyiriksə, bizim performerlərə ehtiyacımız var. Məncə insanlar bunu özləri eləyə bilərlər.